قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وبعد. Möhtərəm müsəlmanlar, əziz həmvətənlərim, bugünkü söhbətimizdə müasir şübhələr və onlardan qorunma yolları haqqında danışacağam. Bildiyimiz kimi, yaşadığımız dövrdə müxtəlif mövzularda istər əqidə, istər fikri mövzularda, istər müasir müxtəlif elmi mövzularda şübhələr vardır ki, daim müsəlmanların arasında gəzir dolaşır və müsəlmanları narahat edən şübhələr var. Ələ xüsus da müasir şübhələr görürük ki, sosial şəbəkələrin, internetin geniş yayıldığı bir dövrdə görürük ki, müxtəlif şübhələr müsəlman ümməti arasında gəzir dolaşır. Xüsusən də gənclər, internetdən aktiv istifadə edən gənclər arasında müxtəlif müasir şübhələr gəzir dolaşır. Nəyə görə müasir şübhələr dedim? Çünki mövzumuz müasir şübhələrlə əlaqəlidir və bacardığımız qədər söhbətimizi giriş hissəsindən, sonra isə şübhələr gəlməmişdən öncə, xüsusən müasir şübhələrdən necə qorunmaq lazımdır, bu barədə müəyyən qaydalara toxunacağıq, sonra isə şübhələr gəldikdən sonra nə etmək lazımdır və şübhələrlə insan öz qəlbini və dinini şübhələrdən necə qorumalıdır, bu barədə danışacaq Allahın izni ilə. Təbii ki, mövzunun əvvəlində, yəni mövzumuz odur ki, şübhələrdən və əhlindən qorunmaq üçün faydalar və müasir şübhələrdən qorunmaq üçün qaydalar. Və başlayırıq birinci şübhə sözü, ümumiyyətlə, şübhə sözü nədir? Və bildiyimiz kimi, şübhə ərəb dilində əl-iştibəh sözünə görə, yəni əl-iştibəh ismindən götürülüb, yəni bənzərlikdən götürülüb. Şübhə ona görə deyilib ki, şübhəyə düşən insan haqq ilə batili ayırt edə bilmir. Yəni, onun qəlbində haqqı kəşf etməyə, haqqı ortaya çıxarmağa bir haqqla yanaşı başqa bir batil olur. Və haqqla batil bir-birinə bənzədiyi üçün insan yəni, haqqı ayırt edə bilmir. Ona görə də şübhə deyilib. Və təbii ki, şübhə yeri insanın qəlbidir və dedik ki, şübhə insanın haqla batili aid etməsinə mani olur və Allah Teala da buyurur ki, İnna kayda şeytani kana zayifə. Həqiqətən də şeytanın hiləsi zəifdir və bu ayə əsasən alimlər şübhələri də şeytanın hiləsi, şeytanın məkri babından hesab etmişlər. Həqiqətən də şeytanın hiləsi zəifdir. Bu deməkdir ki, şübhə gələrsə insan onunla mübarizə aparmalıdır və şübhə zəif olduğu üçün, şeytanın hiləsi qəbilindən olduğu üçün ona qalib gəlmək mümkündür. Və həmçinin haqq gəldikdə batil yox olmalıdır. Yəni, bunun başqa yolu yoxdur. Haqq gəldikdə batil yox olmalıdır. Yəni, Allah təala buyur, وَقُلْ جَاءَ الْحَقُّ وَزَهَقَ الْبَاطِلِ اِنَّ الْبَاطِلَ كَانَ زَحُوقًا. Allah təala buyurur ki, de ki, haqq gəldi, batil puç olub getdi, həqiqətən də batil puçluğa məhkumdur. Və lakin, bildiyimiz kimi, şübhə bəzən haqq əhlinin zəifliyi səbəbindən şübhələr bir cəmiyyətdə yayılır və şübhə ayaq tutub yerisə də bu batil olduğu üçün, əsli batil olduğu üçün, əgər haqq gətirilərsə, o batil olmağa və puç olmağa məhkumdur. Və ona görə də İmam Əvzəi rahiməhullahın gözəl bir sözü var şübhələr barədə. O deyir ki, əgər bidətlər yayılsa və elm əhli onları pisləməyə, onda pisləməzsə, yəni şübhələr yayılarsa bir yerdə və elm əhli o batili ifşa etməzsə, ortaya çıxarmazsa, onda insanlar bidətləri sünnə hesab edərlər. Bu da çox əzəmətli sözlərdən biridir bu babda. Sonra isə keçirik şübhələrin növlərinə. Deməli, şübhələrin növləri. Şübhələr müxtəlif qism olur. Vəsvəsə həddinə çatan, insanı, yəni xəstəlik həddinə çatdıran,
insanları xəyallara daldıran şübhələr də vardır. Və həmçinin şübhələrin başqa bir qismi isə, başqa bir növü isə, yəni insanın əqidəsinin əsaslarına təsir edən şübhələr və həmçinin bu cür şübhələr ümumən qalıcı olur və xüsusən də görürük ki, ümmətin gənclərinə təsir edir və buna bəzi İslami firqələrdə olan, İslami firqələrin gətirdiyi şübhələr və həmçinin İslami olmayan Quranilər və həmçinin sünnə inkarçıları və başqalarının şübhələrini də gətirmək olar və həmçinin dinsizlərin, ateistlərin şübhələrini də bura daxil etmək olar. Yəni, həmçinin şübhələr haqqında həmçinin bir deməli, rəvayətdə gəlir Əl-hududu tudra'u bi şübhət. Yəni, cəzalar babında da təbii ki, biz bu cinayətlərin şübhə ilə aradan qaldırılması ki, bu İslam fikrində geniş bir mövzudur ki, biz bundan danışmırıq, sadəcə təqsimatın qeyd edirik. Və həmçinin də şübhələrin növlərindən dördüncü qismi isə müasir fəlsəfi və əqli şübhələrdir ki, bu da dediyimiz kimi ateistlərin və deistlərin şübhələrini də həmçinin bura daxil etmək olar ki, bu da geniş mövzudur. Və biz də ümumən görürük ki, şübhə mövzusu belədir ki, ümumiyyətlə hər bir firqə, İstər İslami olsun, istər qeyri-İslami olsun, istər başqa dinlərin şübhələri olsun, hər biri, biz görürük ki, bunların hər birinin tutub şişirtdiyi, qulüv etdiyi, həddi aşdığı bir məsələ vardır ki, görürük ki, həqiqətən də görürük ki, məsələn, xaçpərəstləri görürük ki, xristiyanlar görürük ki, onların şübhəsi İsa əleyhissalamı, yəni sevgini, onu ilahiləşdirmək həddinə gətirib çatdırdı və onu ilahi sifətlər verməyə gətirib çıxartdı ki, beləcə onların həddi aşdıqları məsələ bu oldu. Və həmçinin yahudilər isə özlərinə çox peyğəmbər gəlməsindən qürurlanaraq özlərini ən üstün insanlar hesab etdilər və bəşəriyyətə ağalıq etmək fikrinə düşdülər ki, bunu bu gün də onların halında müşahidə etmək mümkündür. Halbuki onlara peyğəmbərlərin çox gəlməsi onların inadkar və çox inadkar və haqqı inkar edən bir tayfa olmalarına görə idi. Lakin onlar haqqı qəbul etsəydilər, təbii ki, bu peyğəmbərlərin çox gəlməsi onlar üçün bir şərəf olardı. Həmçinin bütpərəstliyin əvvəli də salih insanları şişirtmək, onların haqqında yüksək fikirlərə dalmaq, təbii ki, bu babda onların şübhəsi oldu ki, onlar ilk növbədə onları, salih insanları ilahiləşdirmək istəməzdilər. Lakin şeytan yavaş-yavaş bütpərəstləri azdırdı və onları bütpərəst halına gətirdi və bütpərəstlik yeryüzündə məhz salih insanlara olan sevgidən yarandı və birinci nəsil onların şəkillərini çəkdi ki, daha çox xatırlasınlar. Növbətli gələn nəsillər isə onları daha yaxşı xatırlamaq üçün heykəllərini düzəltdilər. Ondan sonra gələn nəsillər isə həmin heykəllərə ibadət etdilər ki, məhz bundan sonra o heykəllər büt halına düşmüş oldu və artıq ibadət edilməyə başladı. Və hər bir qovun bu cür bir şübhə ilə bir məsələni şişirtməklə yolunu azır. Sufilər də həmçinin zahidliyi şişirdir və müxtəlif şübhələri vardır və həmçinin görürsən ki, tərki dünyalıqda, zahidlikdə həddi aşırlar ki, dünya mövzusunda da onların şübhələri, onları sırf sevgi mövzusunda deyərdik ki, həddi aşdılar. Xavarizlər isə sufilərin əksi olaraq qorxu məsələsində həddi aşdılar və əmir və qadağalarda qorxu məsələsində həddi aşaraq orta ümmət olmaqdan çıxdılar. Və görürük ki, xavarizlərdə bir məsələni tutub, tağut məsələsini şişirdərək həddən artıq bu məsələdə o həddə çatdılar ki, artıq həm qorxu babında, həm də artıq müsəlmanları təşvir etmək babında şübhə ilə şeytan da onları bu cür azdırdı. Şiyələrə gəldikdə isə onlar əhl-i beyti, imamları şişirtdilər və onlar da hətta həc vaxtı Kəbə ziyarətinə gəldikləri vaxt, Ərafa dağına getdikləri zaman Allahı zikr etmək yerinə imamları, İmam Hüseyni və başqalarının adını çağırmaqla, mərsiyələr oxumaqla dində bidət etdilər və onlar da Əhl-i Beyt sevgisində həddi aşmaqla və əslində şəriətin əmr etmədiyi şey etməklə həddi aşdılar və onların da şübhəsi bu qəbildən oldu. Quranilərə gəldikdə isə onlar isə
Quranı önə çəkməkdə həddi aşdılar və Peyğəmbərin hədislərini inkar etdilər. Halbuki onların hədis inkar etmələrinə heç ehtiyac yox idi. Çünki 14 əsrdir hədis alimləri, bizə hədisi çatdıran alimlər hədislərin zəiflərini səqimlərindən ayırmışlar. Uydurma hədisləri, zəif hədisləri, mötəbər hədisləri ayırd edib bizə bildirmişlər. Və sonradan kiminsə çıxıb hədisləri inkar etməsinə də heç ehtiyac yox idi, lakin onlar bundan qafil qaldılar və şeytan da onları bu şübhə ilə azdırdı. Həmsinin ateistlərə gəldikdə isə onları da Allahdan dindən uzaq düşmələrinin səbəbi maddi elm məsələsində həddi aşmaları və Yunan fəlsəfi mədrəsəsindən, Yunan şək mədrəsəsindən təsirlənmələri idi ki, onlar hər şeyə şəkk ilə yanaşırdılar ki, bu da elə bütün onların bütün küfürlərinin səbəbi oldu. Beləcə bu siyahını firqələrə və dinlərə görə uzatmaq mümkündür və biz görürük ki, insanlar din mövzusunda bir çox şübhələrə düşüblər və bu şübhələrdən qorunmaq, ümumiyyətlə şübhələrə qarşı biz necə yanaşmalıyıq və biz müsəlmanlar elə bir cəmiyyətdə yaşayırıq ki, artıq sadaladığım bu tayfaların hamısının arasında yaşayırıq və biz müsəlmanlar bu tayfalar, bu firqələr və bu dinlərlə necə müamilə etməliyik ki, bunu xüsusən də gənc nəsil daha yaxşı bilməlidir. Çünki bildiyimiz kimi, möhtərəm müsəlmanlar, əziz həmvətənlərim, şübhələr mövzusu elədir ki, insan, hər birimiz, şübhəsiz ki, hər bir insan bu dünyaya gələndə haqqı axtarır və heç bir insan yolunu azmaq istəməz. Və lakin doğru yol Allahın müvəffəqiyyəti ilə, Allahın hidayəti ilədir, insanların nəfslərinə, havalarına görə deyildir. Ona görə də insan, mən bir çox firqələri və tayfaları qeyd etdim, məşhur firqələri, tayfaları və dinlərdən bəzilərinin hansı məsələlərdə şübhəyə düşdüklərini qeyd etdim və xülasa bu firqələrin hər biri bir sözü bayraq edərək əllərində həddi aşaraq haqdan uzaqlaşmışdılar və onların da hər birinin özünə görə şübhələri vardır. Görəsən, bu məsələdə daha bir mövzumuz odur ki, ümumiyyətlə, şübhə əhli ilə söhbət mövzusu, bu ikinci mövzumuzdur, şübhə əhli ilə söhbət mövzusu. Təbii ki, biz qaydalar qeyd edəcək, xüsusən də müasir şübhələr, xüsusən də hədis inkarçıları, ateistlər, deistlər və ümumən dinsizlərin şübhələrini haqqında bu şübhələrdən qorunmaq üçün ümumi qaydalar gətirəcək ki, düzdür, bunların əksəriyyəti müasir şübhələr haqqında olan qaydalar olsa da söhbətimizin axır hissəsində, lakin bu gətirdiyimiz qaydaların əksəriyyəti əvvəldə qeyd etdiyim firqələrdən, tayfalardan və dinlərdən və onların gətirdikləri şübhələrdən də qorunmaq üçün olduqca faydalıdır və ona görə də söhbətimizi diqqətlə dinləməyimizi, axıra kimi dinləməyinizi tövsiyə edirəm. Və həmçinin sual verilə bilər ki, şübhə əhli ilə söhbət mövzusu nədir? Yəni, şübhə əhli ilə kim söhbət edə bilər, kim yox? Ümumiyyətlə, elə şübhə əhli var ki, onlarla danışmağı hər adam edə bilməz. Qeyd etdik ki, məsələn, ateistlər və ya deistlər kimi tayfalarla hər kəs danışa bilməz və yaxud da danışmağı məsləhət deyil ki, bu sahədə müəyyən təcrübəsi olan insanların danışmağı məsləhətlidir. Həmçinin dünyəvi elmləri bilən və İslamı yaxşı bilən kəslər də söhbət eləyə bilərlər. Lakin elm tələbəsi, ilahiyyatçı olmayan şəxslərin söhbət etməsi isə onların, yəni bu da hansı şərtlə olur? İslam əqidəsini yaxşı bilmək və dünyəvi elmləri yaxşı bilmək şərti ilə olur ki, bu da çox insanda olmur. Ona görə də, çünki bir ilahiyyatçı, bir elm əhli, elm tələbəsi, ona görə ona üstünlük verilir ki, bu məsələdə. Çünki insan adətən şübhə insanın etiqadına təsir etdikdən sonra insanın həyatını dəyişir. Bir insan etiqadında yəqin və möhkəmdirsə, onun dünyəvi elmdə zəif olması, yəni sırf gətirilən şübhə baxımından deyirəm, ona təsir etmir. Lakin bir insanın dünyəvi elmdə güclü olub İslam etiqadını bilməməsi artıq şübhəyə qapı açmağı üçün bəs edir. Ona görə də ilahiyyatçılara, elm tələbələrinə
din xadimləri savadlı din xadimlərinə daha çox üstünlük verir ki, onlar şübhə əhli ilə söhbət etsinlər. Həmçinin bu mövzuda həmçinin Allah Taala'nın bir ayəsi barəsində ki, Allah Taala buyurur ki, "Fələ tutil kafirinə və cahidhum bihi cihadan kəbira." Allah Taala buyurur ki, belə olduqda sən kafirlərə qarşı, kafirlərə baş əymə və onlara qarşı bununla böyük bir cihad et. Bu ayənin mənası haqqında təfsir alimləri Qurani Kərim mənası demişlər, bəziləri döyüş mənası demiş, bəziləri isə başqa mənalar demişlər. Həmçinin alimlərdən İbn Qeyyim rahimehullah deyir ki, və həmçinin vaqila al-cihadu bil hujjat wal-lisan qabl al-yad. Yəni hüccət və dəlil sübutla münkəri inkar etmək, yəni dəlil sübutla elmlə və dil ilə cihad etmək əl ilə cihad etməkdən öncə gəlir. Və həmçinin danışmaq, münazirə etmək, şübhə əhli ilə münazirə etmək, söhbət etmək, bir növ spor deyək, etmək. Bu da, bu haqda da Şeyxülislam İbn Teymiyyə deyir ki, münazirənin cinsi bəzən vacib, bəzən isə müstəhəb olur. Yəni, bəzən danışmağa heç ehtiyac olmur. Bəzən isə danışmaq vacib ola bilər, bəzən danışmaq bəyənilən, yəni müstəhəb ola bilər və s. Və həmçinin o demişdir, bidət əhlinə rədd vermək cihaddan daha əhəmiyyətli olur. Nə zaman və kimin üçün deyə soruşsaq, bu elm əhlinə aiddir. Çünki o ölsə, elmdə, yəni onun elm əhlinin bildiyi elmdə onun sinəsində onunla bərabər öləcək və beləcə insanlar cahillərdən fətva almağa başlayacaqlar. Və həmçinin sual verilə bilər ki, növbətli mövzu şübhələrlə bağlı növbətli mövzu, yəni sual verilə bilər ki, şübhələrə rədd verməyin hökmü nədir? Alimlər deyirlər ki, şübhələrə rədd verməyin hökmü fardu kifayədir. Yəni bəzi insanlar bu işi görərlərsə, artıq başqalarının üzərindən günah qalxar. Lakin şübhələrə heç kim rədd verməzsə, cavab verməzsə və şübhələr insanlar arasında yayılarsa, artıq heç kim cavab vermədiyi üçün bütün müsəlmanlara günah yazılır. Lakin burada bir məsələ də var. Nə vaxt hər kəsə vacib olur? Sual verilə bilər ki, şübhələrə cavab vermək nə vaxt hər kəsə vacib olur? Nə vaxt hər kəsə vacib olur? İbn Bəz rahmehullah bu barədə buyurmuşdur ki, əgər şübhəni daşıyanlar çoxalarsa, iki şərtlə, əgər şübhəni daşıyanlar çoxalarsa, bir də həmin münkəri inkar edənlər az olarsa. Nədir həmin iki şərt? Əgər şübhəni daşıyanlar çoxalarsa, yəni şübhə cəmiyyətdə yayılır və bunu inkar edənlər az olur və elə ikinci şərt də bununla bərabərdir. Yəni şübhə cəmiyyətdə yayılır və bunu inkar edənlər az olur. Bu iki şərt olduğu halda hər kəsə bacardığı qədər şübhəni aradan qaldırmaq vacib olur. Sual verilə bilər ki, necə olur? Təbii ki, bu isə hər kəsə deyildikdə bütün elm tələbələrinə vacib olur. Yəni bütün sıravi insanlara deyil, bütün elm əhlinə vacib olur. Yəni elmlə məşğul olan müsəlmanlara, elmi daşıyan, ağır məsuliyyəti üzərində daşıyan şəxslərə həmin halda vacib olur. O zaman ki, əgər şübhəyə cavab verənlər az olarsa və həmin şübhənin pisliyi cəmiyyətlə çoxalarsa, bu zaman bütün elm əhli öz aralarında bu məsələdə yardımlaşmalıdırlar. Lakin sıravi insanlara bu vacib olmur. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm bir hədisi də var ki, buyurur ki, Əxvafu mə əxafu aleykum şəhəvətül ğəyyi fi butunikum və furucikum və mudillətil fitən. Başqa bir rəvayətdə isə gəlir, mudillətil əhvə. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, sizin üçün ən çox qorxduğum şey qarınlarınızda və övrətlərinizdə olan haram şəhvətlərə dalmaq və azdırıcı fitnələrdir. Bir rəvayətdə isə azdırıcı havalardır. Yəni insanın öz nəfsinə, hərə öz nəfsinə uyur, öz havasına tabi olur ki, bundan Allaha sığınırıq. Və həmçinin alimlər buyururlar ki, daha bir mövzu məsələ, alimlər buyururlar ki, insan
iki şeydən azır. İnsan iki şeydən azır. Şəhvət və şübhə. Şəhvət və şübhə. Allah Taala Qurani-Kərimdə buyurur ki: "Və xuttum kəllədi xadu." Deyir ki, buyurur ki, onlar batil fikirlərə daldıqları kimi siz də batil fikirlərə daldınız Tövbə surəsində. Və insanın şəhvət və şübhə yönündən azması isə alimlər buyururlar ki, insanın şəhvət yönündən azan insanların qayıtması daha realdır. Nəinki şübhə yönündən azan insanların qayıtması. Bu şəhvət fitnəsinin qədrini aşağı salmaq babından deyilməmişdir. Sadəcə şəhvət odur ki, insan günah edib tövbə edir və onun etiqadına bu təsir etmir. Və bilir ki, bu böyük günahdır məsələn və yaxud da kiçik günahdır və s. və yaxud da müəyyən əməllər edir, sonra tövbə edir. Bu onun etiqadına təsir etmir. Baxmayaraq ki, əməl çirkindir və Allah qatında ümumiyyətlə asili etmək özü bir qulun asili etməsi onun o qul düşünməlidir ki, mən kimə qarşı asili edirəm? Necə ki, sələflər deyərdilər. Mən o düşünməsin ki, günahın kiçikliyinə, böyüklüyünə baxmalı deyil. Düşünməlidir ki, günahı kimə qarşı edir? Aləmlərin Rəbbinə qarşı edir. Söhbət bunda deyil. Lakin günah edən insanın tövbə etməsi gözlənilir və daha çox umulur. Nəinki şübhəyə düşən insanın qayıtması, çünki şübhə qəlbdə olur. Ona görə də alimlər bu məsələyə diqqət yetirmişlər. Və həmçinin də ona görə də alimlər demişlər ki, "Vəl ittiba'u fil umami fiş şubuhati a'zamu min ittiba'ihim fiş şəhavat." Ona görə alimlər deyiblər ki, yəni başqa ümmətləri, başqa tayfaları, xalqları, millətləri, yəni onlara tabe olmaq, onlara şəhvətlərdə tabe olmaq, onlara şübhələrdə tabe olmaq, şəhvətlərdə tabe olmaqdan daha böyük təhlükəsi vardır. Yəni doğrudan da başqa tayfalardan, batil dinlərdən, batil firqələrdən şübhələrin gəlməsi və müsəlmanların onların batil şübhələrinə aldanması daha böyük təhlükədir. Nəinki onlardan gələn hansısa kiçik günahın və s. təsirindən, təsirlənmələrindən təbii ki, daha böyükdür. Həmsinin bu məsələyə aid ona görə də bu barədə gəlmişdir ki, fitnə vaxtı ibadət etmək Peyğəmbərin yanına hicrət etmək kimidir. Həmsinin alimlər demişlər ki, فَبِسْ صَبْرُ تُتْرَكُ الشَّهَوَاتِ وَبِالْيَقِينِ تُبْعَدُ الشُّبُحَاتِ Həmçinin alimlər demişlər ki, səbirlə şəhvətlər tərk edilir. Yəni, insan dediyi iki şeydən azır. Nədir? Şəhvət və şübhə. İnsan şəhvətlərə səbr etməklə, yəni aldanmamaqla, şəhvətə qapı açmamaqla, şəhvətlərə səbr etməklə şəhvətləri tərk edir. Yəni, bunun qurtulmaq yolu nədir? Müalicəsi səbr etmək. Amma şübhələrdən qorunmaq, şübhələri uzaqlaşdırmaq isə İnsanın nə etməsi ilə olur? Yəqin olması ilə. Qəlbində haqqı, etiqad etdiyi haqqa yəqinlik yaranması ilə olur. Yəni, insan qəlbində yəqin olmalıdır ki, şübhələr ondan uzaq olsun. Və həmçinin alimlər demişlər ki, qəlb öz gücünə görə Allaha tərəf yürüyür. Qəlb öz gücünə görə. Yəni, qəlb zəif olsa, şübhədən, qəlb nə qədər imanı qüvvətli olsa, qəlb güclü olsa, o qədər şübhədən qorunacaq. Allaha yaxın olduqca şübhədən uzaqlaşacaq. Nə qədər də qəlb zəif olsa, o qədər şübhədən təsirlənəcək və Allahdan uzaqlaşacaq. Ona görə də həmçinin daha bir mühüm məsələyə toxunaq, şübhələrlə əlaqəli daha mühüm bir mövzu. O da sıravi insanların arasında şübhələri yaymağın hökmü. Sıravi insanların arasında şübhələri yaymağın hökmü. Yəni, sual verilə bilər ki, biz, məsələn, hansısa, biz tez-tez eşidirik ki, filankəs şübhələrə cavab verir, filankəs şübhələrə rədd verir və yaxud da sosial şəbəkələrdə hansısa şübhələrlə qarşılaşırıq ki, bəzən heç eşitmədiyimiz, heç görmədiyimiz şübhələri də qarşılaşırıq ki, əslində, əsl odur ki,
Sıravi insanların arasında yalnız o şübhələrə cavab verilə bilər ki, o şübhələr məşhur şübhələrdir. O şübhələr artıq istər ibadət əhli arasında, istər ibadət əhli olmayanlar arasında həmin şübhələr yayılıb. Bu cür şübhələrə cavab vermək bəyənilir. Bir şərtlə ki, həmin şübhələri gətirdikdə, cavab verdikdə həmin şübhələri yəni gətirməklə bərabər o şübhənin cavabını da gətirmək lazımdır. Həmin şübhələrə cavab verdikdə, yəni gətirməklə cavabsız qoymaq olmaz. Və həmçinin yəni bu şübhələrə cavab istər münazirə şəklində olsun, istər dialoqlar şəklində olsun, istər forumlarda, istər də video süjetlər şəklində olsun, o şübhələri inkar etmədən, rədd və cavab vermədən eşitmək, oxumaq və yaymaq bütün bunlar icazəli deyil, qadağan edilməlidir. Və bu, mən çox xahiş edirəm, dinləyənlər bu məsələyə fikir versinlər. Bu barədə bir rəvayət də var, yəni bir məsələyə toxunaq. Deməli, İmran bin Hüseyn radiyallahu anhudan, sahabədən, Allah ondan razı olsun, gələn hədisdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu, Mən səmiə biddəccəl fəlyə'nə anhu fəinnər rəculə ləyətihi və huvə yəxsəbu ənəhu sadiqun təbiəhu mimmə yubəəthu bihi minə şübhət. İmran ibn Hüseyn radiyallahu anhdan gələn hədisə görə deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurdu. Kim dəccal haqqında eşidərsə, bilirik dəccal haqqında eşitmişik ki, qiyamətə yaxın bir fitnə olacaq, böyük bir fitnə olacaq və insanları azdıracaq. Və deyir, kim dəccal haqqında eşidərsə, qoy o ondan uzaq dursun, ondan uzaqlaşsın. Demir, ha, ona qulaq assın, onu dinləsin. Peyğəmbərimiz birbaşa buyurur ki, ondan uzaq dursun. Sonra isə deyir ki, çünki bir kişi onun yanına gələr, onun gətirdiyi şübhələrdən dolayı onun danışığını doğru hesab edərək ona aldanar ki, Allahdan bundan Allaha sığınırıq. Çünki bu hədisi alimlər gətirərək qeyd edirlər ki, yəni Peyğəmbərimiz nəyə görə bu hədisdə demədi ki, ona qulaq assın və yaxud da onunla mübarizə aparsın, ona cavab versin, ona rəddiyə versin. Yox, Peyğəmbərimiz buyurdu ki, ondan uzaq dursun. Kim dəccal haqqında eşidərsə, ondan uzaq dursun. Yəni, onun şübhələrindən uzaq dursun, ona qulaq asmasın. Ona görə də bu sualın cavabı da odur ki, sıravi insanlar arasında şübhələri yaymağın hökmü deyildikdə, sıravi insanlara yalnız məşhur şübhələri, onların arasında yayılmış şübhələri cavab vermək icazəlidir. Heç tanınmayan, bilinməyən şübhələri yaymaqla isə əksinə onları şübhəyə, onların qəlblərini, zəif olan qəlblərini şübhəyə salmaq və onları fitnəyə salmaq mümkündür deyə alimlər bundan çəkindirirlər. Qalə fəbi'izzətikə ləuviyənəhum əcməin illə ibadəkə minhumul muxnasin.